Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Mən isə bu gün Abşeron rayon Masazır qəsəbəsində ilk dəfə satışa çıxan həyətimizi tanış edirəm. Deməli, evimiz yerləşir Masazırda 6 nömrəli məktəbin 150 metrində təxminən şəxsi tikilidir. E, Belə deyim ki, yəni bahalı materiallardan istifadə olunub bu evdə möhkəm tikilidir. E, Hal-hazırda evimizin giriş hissəsində, sonra evimizin arxasında olan həyətanlı sahəsini də göstərəcəm və giriş həyətanlı sahəsini də göstərəcəm. Evin koridor hissəsində 2-ci mərtəbəyə qalxan pilləkənlərdir. 1-ci mərtəbə, 2-ci mərtəbə ikisi birlikdə monolit betondan istifadə olunub. Bütövlükdə 1-ci mərtəbə istipoldan ibarətdir. Belə bir geniş bir koridoru var. Koridora daxil olduqda solda yerləşir, gördüyünüz kimi belə bir geniş, gözəl təmir olunmuş qonaq otağı. Panorama pəncərə quraşdırılıb. Kombisi var, bütün aksessuarlar, sanitar qovşağının bütün aksessuarları qoşul vəziyyətdədir. Əşyalar götürüləcək, kombisi qalacaq. Burada evin qonaq otağı birinci mərtəbədə yerləşir. Qonaq otağı, bir yataq otağı və mətbəx. E, gördüyünüz kimi burdan solda yerləşir evin mətbəxi. Mətbəx də, yəni birinci mərtəbə bütövlükdə istifoldan ibarətdir. Bahalı mətbəx mebellərindən, yəni istifadə olunub quraşdırılıb. Mətbəxdən evin arxasında sahibi bağ kimi yəni nəzərdə tutub belə bir çıxışı var. Evin hətta Zirzəmsi də var. Hündür bir zirzəmsi var. Tam yaşayış olan bir ərazidir bu hissəyə kombi aparat quraşdırılıb. Birbaşa panoraması duz gölünə baxır. Masazırda gözəl ərazilərin birində inşa olunub. Bura evin mətbəxi. 2-ci mərtəbədə 4 yataq otağı yerləşir. 1-ci mərtəbədə bir qonaq otağı, mətbəx və bir yataq otağı yerləşir. Evdə yaşayış olmayıb. Çox gözəl, super, həqiqətən təmir olunmuş bir həyət evidir. Bura evin sanitar qovşağı, bütün aksesuarlar qoşlu vəziyyətdədir. Keyfiyyətli materiallardan istifadə olunub. Gəlib özünüz də görüb təsdiq edəcəksiniz. Qalxan ikinci mərtəbəyə. Gördüyünüz kimi pilləkən mərmərdən yığılıb. Qeyd edeyim ki, dəyərli izləyicilərim, bu evin həm torpağın, həm evin kupçası var. Yəni ipoteka ilə əldə etmək istəyənlər buyurub ipoteka ilə əldə edə bilər. 2-ci mərtəbəyə qalxdıqca e, belə bir koridor var. Bütün otaqların qapıları koridora açılır. Solda görürsüz, belə bir geniş e, uşaq otağı yerləşir. 1 və 2 mərtəbə birlikdə 160 kvadratdan ibarətdir. Burda evin yataq otağı yerləşir və bu yataq otağından, e, bildirim ki, eyvana çıxış var. Onu da sizə göstərdim. Qiymət də bazar qiymətinə uyğun olaraq münasibdir elə məsələm ki, müəyyən tamamlanma işləri çə qalır, onlar da görülüb təhvil veriləcək. Belə bir eyvan hissəsi var. Həyatın tamamet daşlarına qədər, fasadın rənginə qədər vurulub təhvil veriləcək. Keçək sizə digər yataq otaqları ilə tanışlığa, dəyərli izləyicilərim. Bahalı divar kağızlarından istifadə olunub. Yəni gəlib özünüz də görəcəksiniz. Burada yerləşir digər bir yataq otağı. Otaqların ölçüləri də kifayət qədər genişdir. Burada da yerləşir Belə bir yataq otağı. Hər iki mərtəbədə sanitar qovşağı yerləşir. Bütün aksessuarlar qoşulu vəziyyətdədir. Kombisi var, qazlı su, işığı, mərkəzi kanalizasiya sistemi daimidir. Və təx sonda evin həyəcan sahəsini sizə göstərdim. Videonun sonunda evin qiymətini də sizə açıqlayacağam. Deməli hörmətli izləyicilərim, təkrar qeyd edirəm, evimiz ümumi 3 sot torpaq sahəsində inşa edilmişdir, 2 mərtəbə, 6 otaqdan ibarətdir, şəxsi tikilidir, ipotekiyə yararlıdır. Həyətə rahatlıqla deyirəm ki, 2-3 avtomobil daxil ola bilər. Masazırda gözəl ərazilərin birində inşa edilib, bütün kommunal xətləri mövcuddur, daimidir. Evin qiyməti 150.000 manata təklif olunur. Digər evlərdən fərqi odur ki, bütün aksessorlar qoşulub, kombisi var. 1-ci mərtəbə bütövlükdə isti poldan ibarətdir. Buyurub zəng vurub maraqlanıb, gəlib daha yaxından tanış ola bilərsiniz. Burada e, qalan işlər tamamilə, yəni görülüb təhvil veriləcək. Həyətinin tam ətaçlarına qədər, fasadın rənginə qədər vurulub təhvil veriləcək. Sahibi özü yaşamaq üçün e, bu evi inşa edib, amma hal-hazırda satılır. Buyurub gəlib daha yaxından tanış ola bilərsiniz. 6 nömrəli məktəbdə evimizə təxminən 150-200 metr məsafədə yerləşir, həmçinin də avtobus xətti. İzlədiyiniz üçün təşəkkürlər.